Əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanın tam mərkəzində, Heydər Parkının yanı, gördüyünüz kimi birbaşa prospekt yolun üstündə yerləşən kupçalı bir binada yeni bir mənzilin çəkilişinə gəlmişik. Keçid alaq, ətraflı məlumatı oradan verim sizə. Əziz izləyicilər, gördüyünüz kimi keçid aldıq mənzilin daxilinə. Mənzilimizin giriş hissəsi buradadır. 4 otağa düzəlmə bir mənzildir, dəyərli izləyicilər. Mənzil gördüyünüz kimi Xırdalanın tam mərkəzində yerləşir. Balaca bir belə bir uşaq otağımız var burada. Sağ istiqamətində belə bir otaq gördüyünüz kimi mövcuddur. Sol istiqamətində sanuzul qovşağı yerləşir. Nəzərinizə çatdırım ki, mənzildə təmirin son tamamlanma işləri gedir. 97 kvadrat bir mənzildir. Belə bir otağımız var. Balkondan göstərim sizə eyvandan. Gördüyünüz kimi tam mərkəzdədir. Keçid alaq, növbəti otaqlarla tanışayım sizə. Və belə bir növbəti otağımızdır. Burada isə belə bir mətbəx yanı sahəsi var. Nəzərinizə çatdırım ki, 97 kvadrat bir mənzildir. Qiymət 154 min manat təyin olunub mənzilin sahibi tərəfindən. Reallıqda müştərilərə qəşəng bir endirim olunacaq. Diqqətiniz üçün təşəkkür edirəm.